Biri vardı, biri yoktu. Bir cırttan vardı. Aylar keçir, il dolanır, yeni nağıllar yaranır. Yeddi başlı əjdahalar, əfsanəvi quşlar. Göydən üç alma düşər. Biri mənim, biri dəcəlin, biri də bizə baxanın. Axşamınız xeyir olsun, şirin şəkər, gül ətirli balalar. Sana, hər vaxtınız xeyir olsun. Mənim ağıllı dəcəl dostlarım. Salam, Aytəkin bacı. Salam, dəcəl, necəsən? Aytəkin bacı, mən əlayam, bəs siz? Mən də əlayam, dəcəl. Və bizim əhval ruhiyyəmizin bugün çox gözəl olmasının səbəbini gəlir. Səbəbi var, əziz dostlar. Bugün bizim əhvalımızın əl olmasının səbəbi studiyamızda dostumuzun olmasıdır. Salam, dostum. Şafak, bugün studiyamızda sizə sürpriz hazırlamışıq. Studiyamızın çox gözəl, maraqlı bir qonağı var. Mən də sevindim. Ay, sizi dedim. Biz artıq salamlaşmışıq, Aytəkin bacı. Mən küstüm, dedim. Salam, salamlaş dostlar da səndə. Mən küstüm, dedim. Niyə, Aytəkin bacı? Nuno, tez Aytəkin bacıya salam ver, yoxsa incəyəcək. Sən öküm. Ay, sağ ol. Necəsən? Dəcəl, deyirəm ki, uşaqlar səni daha çox istəyirlər, inanmırsan. Yox, uşaqlar sizi də çox istəyirlər. Amma mən də balacalar olanda, onlar da balacadır, mən də balacayam, dost oluruq da, düzdür. Düzdür, Dəcəl, düzdür. İndi gəlin tanış olaq, görək dostumuzun adı nədir, adı nədir? Nuray. Nuray! Sənin neçə yaşın var, Nuray? 4 yaşın var. Nurayın 4 yaşı var. Hə, Nuray, de görək sən bizim verişimizə baxırsan. Aha. Həmişə baxırsan, Nuray. Hə? Ən çox kim istəyirsən? Səndən Aytəkin xalanı. Aytəkin bacın da çox istəyirsən, mən də, hə? Hə. Hə? Oy, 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 oy. Aferin sənə. Amma mən görürəm ki, Dəcəl, o sənə doğru can atır, səni lap çox istəyir və bu mənim xoşuma gəlir. Çünki sən, bax, bu uşaqlarla yaşıdsan, onların ən yaxın dostusan, görünür ekrandan sən özünü elə istətmirsən ki, Dəcəl. Onlar səni, bax, belə bu dərəcədə çox istəyirlər. Aytəkin bacı, sizi də çox istəyirlər, amma utanırlar gəlib bu canlıyı bilsinlər. Bilirəm, Dəcəl, bilirəm. Nuray, sən bizə şeir öyrənmirsən? Aha. Doğrudan? Bax, qulaq az, onda gəl, elə bax, ora, kameraya baxaq, dostlarımız üçün o şeiri söyləyək, hə? Başlayam? Hə. Başladın, buyur. Buyur, Nuray. Ay, pipi, qan, xoruz, gözləri, mərcan, xoruz, sən nə tezdən durursan, qışqırıb banlayırsan, qoymursan yatam, ay, canım əsdən xoruz. Ay, səni xoruz qoymuram yatmağa səni. Hə. Nuray, bax, sən gözəl şeir söylədin, mənim çox xoşuma gəldi, sən söyləmək tərzində xoşuma gəldi, bax, burada dəcəllə münasibətin çox xoşuma gəldi. İndi mən istəyirəm ki, sənə bir-iki sual verim, görüm, sən hansı heyvanları xoşduyursan, hansı quşları xoşduyursan, bax, onların adını çəkə bilərsən? Yaşıl quş, qırmızı quş, sarı quş, bir də mavi quş. Sən o quşları harada gördün? Bizim studiyada onlardan var, bax, gör. Hə, ağacımızın üstündə görmürsünüz, Aytəkin bacı, yəqin onları görüb sayıb. Mən də onu hiss elədim, ona görə soruşdum. Ən çox hansı heyvanı xoşdur, iti bir şey yoxsa cücə? Cücə. Mən quzunu xoşdayıram, bəs sən keçini xoşdayırsan? Aha. Keçin buynuzları olur. Hə. Keçin necə səs çıxarır, keçin? Nə bilim. Mən bilirəm. Necə səs çıxardır, Dəcəl? Dəcəlim, meh, meh. Sən edə bilərsən? Hə. Elə. Meh, meh. Ay, pişiyi necə səs çıxarır? Miyam, miyam. Aferin sənə, aferin. Aferin, bacım bunu bilir. Bəs it. Hap, hap. Aferin sənə. Görsən, Dəcəl, bütün heyvanların həm səsini çıxarda bilir, həm tanıyır. Aferin ona. Görsün. Bax, 4 yaşın olar, bu qədər məlumatda olar. Yaxşı, bəs balıq necə səs çıxarır, balıq? Nə biləm. Ay, balıq səs çıxarmır. Balıq üzvü suda. Balıq səs çıxarır heç. Balığın səsini işdin sən heç. Yox. Deməli, səs çıxarmır. Dəcəl səni çaşdırmaq istədi. Ay, Aytəkin bacı. Hə, Dəcəl. Mənə çox maraqlıdır. Görəsən, Nuray evdə belə sakit olur, yoxsa Dəcəl olur? Evdə Dəcəl olursan, Nuray? Aha. Kimdən Dəcəl eləyirsən? Evdə sənin başqa bacın, qardaşın var? Hə.
Ha. Kim var evde? Bir tane kardeşim var. Abla değil. Cevat. Aa, Cevat. Onda gel buradan hele onu salamlayak he. Bize salam Cevat diyeceğiz. Nuray, Cevat'ın ne işi yaşı var? Beş. Yaşı var. Yok, beş değil. Ah, sen mektubunda yazmıştın ki o mektepte okuyor. Kardeşim üçte okuyor. Üçüncü sınıfta okuyor. Sen, Nuray, kardeşin ders hazırlayanda sən ona mane olursan, məsələn, qələmin götürüb qaçırsan, vərəqin götürürsən, deyirsən ki, burada mən yazmalıyam, bu masa mənim olsun, sən gedi o tərəfdə yaz, belə şeylər deyirsən. Yox. Mənim qardaşım deyir, tənbəl. Nə deyir, deyəcək? Mən gəlirəm dərs yazmağa, gəlir mən maşın oynayır. Gəl oynayaq da, gəl oynayaq da. Axı, mən dərs oxumalıyam. Görürsən, deyəcək. Deməli, dərs oxumaqda tənbəl ilə tənbəli eləyir, ona görə də sənə mani olmaq. Təşəkkür, bacı. Nuray, sən bağçaya girsən? Yox. Aa, evdə qalırsan bütün günü? Yox, yeganə xala gəzdirir. Yeganə xala səni gəzdirir? Hə, öylədir sənin evdə, hə? Nə yaxşı. Yeganə xala sənə nələr bişirir? Şey. Bax, Nuray, gəl onda burdan yeganə xalaya salam deyək, hə? Salam, yeganə xala. Deyək sən də. Salam, yeganə xala. Bax, Nuray, sən ən çox atanı çox istəyən, yoxsa ananı? Anamdan atamı. İkisini də? Deməli, ikisini də çox istəyir. Aferin sənə. Onlar da onda səni çox istəyirlər, yoxsa Cavadı? İkimizi də. Nuray, de görüm sənin dostların var? Yoxdur. Yoxdur? Bəs sən həyətə düşəndə kimdən oynayırsan? Gülərdən. Deməli, Gülər sən dostundur. Ay səni. Neçə yaş var Gülərin? 2 yaş var. Mən bilirəm ki, sənin dostların çoxdur. Bax, elə sənin qardaşın Cavad da sənin dostundur, düzdür? Hə, dostundur, hə? Nuray, de görüm, bax, sənin qardaşın Cavad dərslərində neçə alır? 2? 2 yox, 5. 5 alır? Aferin, o, əlaçıdır. Nə yaxşı. Qulaq az, bax, sən kameraya bax, yaxşı-yaxşı. Buradan qardaşına, dostlarına, müəllimlərinə salam deyə bilərsən. Bax, hamına salam de. De ki, hamına salam deyirəm. Hamına salam deyirəm. Sən bizə çoxlu məktub yazırdın, Nuray. Aha. Bax, sən bizə çoxlu məktub yazırdın. Elə ona görə də biz bugün səni studiyamıza dəvət elədik. Amma Aytəkin bacı, hələ Nuray bilmir ki, niyə görə məhz onu bugün dəvət eləmişik. Axı, bizim ona sürprizimiz var. Düzdür, Dəcəl, düzdür. Və bu sürprizi biz ona mütləq göstərməliyik. Bəli, Nuray, sənə bizim bir sürprizimiz var. Bilirsən, amma yox, əvvəlcə işini açıqlamayacaq. İstəyirəm, sən gözlərini yumasan. Yum gözlərini. Düz dayan, düz. Düz dayan. Yum gözlərini. Ay, sağ ol. Açmaya. Yaxşı, mən deyəndə açarsam. Hazırsan? 1, 2, 3, aç gözlərini. Çox sağ ol. Nuray, mən səni təbrik edirəm. Qoy, Dəcəl, mən arzularımı deyim. Böyük-böyük qız olasan, sən böyüyüb çox gözəl bir insan olasan və vətənimizə layiqli öz valideynlərinin başını uca eləyəsən həmişə. Bax, belə. Ayətə, bacı, indi sən qoy, sən var, üfürsün, sonra mən o üçün ad günü bana bir soru deyəcəm. 1, 2, 3. Təbrik edirəm, Nuray. Mən inanıram ki, bizə baxan bütün uşaqlar indi səni alqışlayır oradan. Əlbəttə alqışlayır. Hamı səni təbrik edir, Nuray. Mən də səni təbrik edirəm. Arzu edirəm ki, böyüyüb qız olanda yaxşı oxuyasan dərslərini, universitetə qəbul olasan, atanı, ananı həmişə sevindirəsən. Yaxşı, Nuray. Sözə qulaq asasan. Nuray, bax, bu ad günündə sən kimə buradan salam demək istəyirsən, kimə təşəkkür eləmək istəyirsən? Nənəmə, anama, atama. Hansı nənələrinə? Marsin nənəmə. Sıra? Sıra?
Samuş nenem. Masum nene, Samuş nene, biz de buradan salam gönderi. Atına da salam gönderi, alana da salam gönderi. Bak biz seni çok seviyoruz, sen de bizi he Nuray. İndiyse Aytekin bacı, bizim Nuray'a hediyemiz de var düzdün. Elbette var Dece. Ne ki Nuray'a? Öyle bütün dostlarımıza hediyemiz var. Gəlin onda bizim bugünkü hədiyyəmiz Nuraya cizgi film olacaq. Və təbii ki, bizə baxan uşaqların hamısı üçün. Gəlin birlikdə baxaq, sonra davam edək. Baxar Nuray! Hə! Baxar! Salam, bu yerə də mənəm, Andy. Mən sizə kəndimizdə keçirilən seçkilər barədə danışmaq istəyirəm. Elə bilirdik ki, bizim merimiz həmişə Yaponiya olacaqdı. Amma... Əgər mənim adımın əvvəlində hip olmasaydı, onda adım Pony olacaqdı. Sabahınız xeyir, cənab Mir. Keyfiniz necədir? Uşaqlar, bilsəniz səhər tezdən siz məni belə sevinclə salamlayanda özümü necə xoşbəxt hiss edirəm. Niki, Saçi, dostlarınız dalınızca gəliblər ki, sizi məktəbə aparsınlar. Gəlirik! Salam, sabahınız xeyir. Sabahınız xeyir. Saçi, bu kitabdır. Yadından çıxmıyor? Sonra fikrini mənə deyərsən. Hə, əlbəttə. Hər kəsə salamlar. Sabahınız xeyir, Yüksət. Ata, ana, siz niyə buradasınız? Sadəcə mer olmaq arzusuna düşmüşəm. Nə qədər ki, mən buradayam, bu ola bilməz. Məsələ ondadır ki, kəndimiz inkişaf etməlidir. Ona görə də mən seçkilərdə iştirak eləyəcəm. Aydındır. Kimin ağlına gələrdi ki, Foxet'in atası seçkilərdə iştirak eləyəcək, hə, dostlar? Ah, əziz atam. Bu nə deməkdi? Uşaqlar, sakitləşin. Xanım mi? Atam dedi ki, kəndimizdə makro iqtisadiyyat inkişaf etməlidir. Aydındır? Nə olsun ki, Hipponi yaşlıdır. Biz bura gələndən bəri qayğımıza qalır. Hə, elədir. Bu hamının yaşlılığı üçündür. Uşaqlar, dedim axı sakit olun. Bilmək olar nə barədə danışırsınız? Ah, ora baxın. Ora baxın. Necə maraqlıdır. Çox qəşəkdir. Gəlin baxaq. Salam bütün kənd əhalisi. Əgər səma səs versəz, vergilər aşağı salınacaq. Küçələr indikindən qat-qat təhlükəsiz olacaq. Kəndimizdə daha çox xəstəxana, məktəb tikiləcək. Hamıya əlavə tətil və yaxşı mühit vəd eləyirik. Nə yaxşı. Unutmayın ki, sizin səsləriniz bu işdə ona kömək eləyə bilər. Sağ olun. Hə, indi bildim niyə belə narahatsız. Hər halda dərsin vaxtıdır. Gəlin fikrimizi dərsə cəmləyək. Yaxşı. İşitdiniz, xanım mey dedi ki, seçkilərə görə bu qədər həyəcanlanmayaq. Amma əlimdən heç nə gəlmir. Nə edeyim? Bu həyəcandandı. Foxlet, bunu dediyimə görə təəssüf eləyirəm. Amma məncə bu vəzifəyə ən layiq olan adam Hipponidir. O gərək yenidən seçilsin. Hə, elədir. Səhv edirsiniz. Bizə dəyişiklik lazımdır. Yenilik olmalıdır. Hipponi çox alicənab adamdır. Bizim üçün dadlı yeməklər bişirir. Etiraf eləyək ki, o əlindən gələni hər şey eləyir. Hə, başa düşdüm. Bizə mer lazımdır. Aşbaz yox. Mənim anam da çox ləziz yeməklər bişirir. Sözünüzdən belə çıxır ki, bizim növbəti merimiz o olmalıdır, hə? Bu gülüncdür.
Senin belə düşündüyünü heç ağlıma da gətirməzdim. Gedək Saçı, gedək. Gəl gedək. Gedək. Ey, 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 dayanın, hara gedirsiniz? Ey, dostlar. Dayanın. İnanmıram ki, onlar öz planetlərindən kənarda demokratiyanı başa düşələr. Mən də elə fikirləşirəm. Salam kəndlilər, bu mənim sizin meriniz. Seçki günü Hiponiya səs verin. Hamınız Hiponiya səs verin. Mənə səs verin, yeni həyat, yeni fikirlər. Misal üçün darıxdırıcı idman günlərinə əlvida deyəcək. Kənddə yeni festivallar keçiriləcək. Hamıya sütlü çay veriləcək. Hamına sütlü çay, belə işləm var. Vəd elədiyin elə budur. Bu işdən heç gözüm su içmir. Eşidin, eşidin. Belə çıxır ki, əsrlərlə mövcud olan mədəni irsimizi çay və arpa kökəsinə qurban verilsəm, biz buna qarşıyıq. Biz etiraz səsimizi hər yerdə bildirəcəyik. Sən bunu eləyə bilməzsən. Zəif iradəli insansan, ona görə də həmişə uduzursan. Heç özün də bilmirsən, nə danışırsan. Amma festival yaxşı biznes yarada bilər. Yaxşı biznes də yaxşı pul deməkdir. Sizi düşündürən yalnız puldur. Bəs insanlığın dəyəri harda qaldı, hə? Mənə diqqətlə qulaq asın. Hər kəs məni bağışlasın. Oskarın təcrübəsi həll edici mərhələdir. Zəhmət olmasa burdan gedib nitqinizi başqa yerdə söyləyin. Ay! Ay! Kimyəvi maddələrlə ehtiyatsız davranmaq belə partlayışlara gətirib çıxarır. Bağışlayın məni. Oh, əgər təcrübənə mani olduğumsa bağışla. Bağışla, amma demokratiya hər şeydən öndə olmalıdır. Sabahınız xeyir. Salam, Saçı. Sabahın xeyir. Ey, Poco ilə Foxlet haradadır? Evlərinə getmişdik. Dedilər ki, seçkilərdə Hiponiyi dəstəkləməyimizə görə bizimlə görə bilməzlər. Bu dəlilikdir. Amma hər halda gəliblər. Salam, Poco. Sabahın xeyir, Saçı. Sən... Poco! Poco yox! Yaxşı. Nə olub axı sizə? Saçı sadəcə olaraq sabahın xeyir dedi. Hər şey aydındır. Bizim düşmənlə qardaşlaşmaq fikrimiz yoxdur. Amma Andy ilə hələ də danışırıq. Mənlə? Valideynlərinə görə. Çünki hələ mənim atam, anamın onlara olan etibarını xəyanət etmək qərarına gəlməyiblər. Saçı, məni bağışla. Atam deyir ki, kənddə festival olsa o varlanacaq. Başa düşürsən də. Poco! Hə? Heç kimə heç də izah eləmə, gəl gedək. Yaxşı. Poco, bəs sənin kitabın? Onlara nə olub? Əsəbləşirəm, ha? Sabahınız xeyir. Ah, burada nə olub? Niçi, Saçı, Glitter? Biz yerimizi dəyişmişik. Bu cahillər mənimlə və dostlarımla danışmaqdan imtina eləyirlər. İş odadır ki, indi onlar iki düşərgəyə bölünüblər. Hiponinin və Samuelin tərəfdarları. İndi məsələ aydındır, xanım May. Yox, uşaqlar, mən sizə belə dəstəyə bilmərəm. İstəyirəm hər kəs öz əvvəlki yerinə keçsin. Hə, nə fikirləşirsən, geriyə qayıdacaqsan? Dərs vaxtı müvəqqəti barışıq elan eləməli olacaq. Gəlin bunu geri qaytaraq. Aydın görünür ki, çox yersiz bir ziyafətdir. Aha, belə daha yaxşıdır. Təklif eləyirəm, yenidən başlayaq. Sabahınız xeyir uşaqlar, necəsiz? Sabahınız xeyir, xanım May. Yaxşı eşitmədim, bir də? Sabahınız xeyir, xanım May. Bura, Poco, bura. Poco, məni gözlə. Saçı, bu nədir? Neynəmək istəyirsən? Poco-nun kitabını qaytarmaq istəyirdim. Neyinim ki? İstəyirsən sənin yerinə mən qaytarım. Qaytararsan? Hə, mənimlə heç olmasa danışırlar da. Ay, sağ ol. Bu nədir? Təşəkkür eləmək üçün düzətmişəm. Andy, ona deyə bilərsən kitabdan doğrudan da çox zövq almışam. Hə, deyərəm. Andy! Salam, nəsə olub? Poco-nun kitabını qaytardın? Hə, qaytarmışam. Əminsən ki, kitabın arasındakı nişanı gördü? Hə, indi isə mən getməliyəm. Yox, hələ getmə. Mən elə indi onu gördüm, yanımdan keçdi. Amma bir söz belə demədi.
He, o indi Hiponi tərəfdarlarının heç biriyle danışmır. He, başa düşdüm. Sağ ol, indi. Sağ ol. İndi tez gəlmənə lazımsan. Yaxşı ata, gəlirəm. İndi. İndi nədi? Nədi Poco? İndi mənə bir yaxşılıq elə. Nə? Kitabın arasındakı nişana görə mənim əvəzimdən Sakiyə təşəkkür eləyə bilərsən? Bu çox gülməlidir. Özün təşəkkür eləyə bilməzsən? İndi. Mən atama sadiq olmalıyam. Ona görə də xahiş edirəm bunu mənim üçün sən edəsən. Qoy geçsin. İndi bəzən elimə nifrət eləyirəm. Sabahınız xeyir. Sabahınız xeyir. Saki, Poco xahiş elədi ki, kitabdakı nişaniyə görə sənə sağ ol deyim. Doğruda? Hə. İndi, qulaq as. Hə? Başla indi. Hə, yaxşı. Poco, Saki sənə mesaj göndərdi, o səni salamlayır. Elə isə? Yenə də? İndi, mənim də Glitter'a mesajım var. Saki, Poco sənə çoxlu salam göndərdi. Ah! Ne geçen çizgi filmiydi Nuray, hoşuma geldi. Ben de hoşuma geldi Aytekin bacı. Yakin ekran karşısında eğleşen dostlarımızın da çok hoşuna geldi. Ben de böyle düşünürüm Decel. Yakin ki uşaqlar da beğendiler. İndi ise neyin vaxtıdır? Aytekin bacı, he, çok heyif ki artık vaxtımız bitmek üzere. Yatmamın vaxtıdır, düzdür. Gel bir yerde sağ olaşaq. Geceniz xeyre gelsin. Yuxunuz şirin olsun. Gelelim. Biri vardı, biri yoxdu. Bir cırtdan vardı. Aylar keçir, il dolanır, yeni nağıllar yaranır. Yeddi başlı əjdahalar, əfsanəvi quşlar. Göydən üç alma düşər. Biri mənim, biri Dəcəlin, biri də bizə baxanın.